davamız davam eləyir əziz tamaşaçılarımız. Ötən günə nəzər yetirdiq və maraqlı hadisələrlə yadda qalmışdı. Ötən günə nələr baş vermişdi? Onu izlədik. Mən isə bir sualı Yusifə ünvanlamaq istəyirəm. Bu um, mecbur bu gün Yusifə mən heç sual verməmişəm. Və tamaşaçılarımıza sual verməmişdən öncə demək istəyirəm ki, əziz tamaşaçılarımız, sizlər buyurub zəng vura bilərsiniz. Necə ki mən Yusifə sual ünvanlayıram, siz də qonaqlarımıza sual ünvanlaya bilərsiniz, eyni zamanda cavabını ala bilərsiniz. Yusif, buyur. Bu günə kimi hansı bir yəni xarici ə, ə Rusiyadamı deyək? Ə, başqa dövlətlərdə oldumu heç? Hı -hı, olmuşam təbii ki. İndi Orda necə? İndi elə təsəvvür elə ki, mən sənin qonağınam da şeyə. Aha. Buyur. Olmuşam. Ə, yaxın ə, bizə daha yaxın olan Gürcüstanda olmuşam, Hı -hı. Ə, İranda olmuşam və Türkiyədə olmuşam və orada da ə, biz ə, dil problemi ən çox gürcülərdə olub çünki gürcülərdə belə bir yəni kəlifət mənim təsdiqləyər bunu. Gürcülərdə belə bir psixoloq psixoloji belə bir durum var ki, onlara ancaq öz dilində danışmasan, hətta rus dilində danışanda belə onlar bəzi məqamlarda cavab vermirlər. Qəbul etmirlər. Bəli, elə gəlir ki, bu pisdir. Xeyr, pis deyil. Mən ona baxmayam pis... bayaqlar dediyim bu idi, bax. Fikir verirsinizmi? Gürcülər say etibarilə bizdən hiç yarımız qədər də döyülə. Doğru mu? Amma ben... mən ağışdırım onları. ...ona göre ki onlar öz dillerine hürmet edirlər. Ve istiyorlar ki sen mecburen onların dilinde misal için... ...en azından diyesen ki e, kamar cevabı Bəli, Böyle eder herkesten. bunu. Hı -hı. Yani ondan öğünürler, ondan belki qürurlanırlar. Hətta Hatta o, o derece de sevinirler ki kövrelme həddinə kadar sevinirler. Bu büyük bir şeydir. Yani oraya düşen hər hansı adam... Deyekin, ə e, gürcü mədəniyyətinə, gürcü dilinə, gürcü xalqına hörmət edirsə, onunla sübut edəsin ki, ən azından gürcüsü tanışdır. Yanı yəni ki, e, Yusevin və Əbülfət müəllim sizin e, yəni cavabınızdan belə nəticəyə gəlmək olar ki, e, öyrənmək e, lazımdır. Örg həm öyrənmək, eyni zamanda öyrətmək də lazımdır. Və onu da deyim ki, Əbülfət müəllim, sən də biləsən ki, mən e, ikinci birinci dəfə bu halla rastlaşmışdım və Bu o məqama gətirbsərdim. Mən 2-ci dəfə Gürcistanə gəldim də artıq bir neçə gürcü dilində söz öyrənmişdim. Çünki onlar sanki məcburi öz dillərini təbliğ edirlər və məcbur edirlər ki, ora gələn qonaq turist olsun və yaxud adi bir alış-veriş üçün gələn insan olsun, bir istirahətə gələn insan olsun, o məcburi o dili öyrəltmə təqdirindədir. Və mənə xoşbəxtlik nəsib olmuşdu ki, mənim yanında gedən şəxs, yəni o, dilim, o dili hə. bilirdi və çox asanlıqla da o hər bir şeyi başa düşürdü və mənə anladım, İran'da da bu bu problem var idi, amma Türklərdə bizim dilin yaxın olduğuna görə Təbii yani, ki, mən üzr etməsəm, bəs sən də yəqin ki Türkiyədə olmuşsan ben, da. Təbii ki, e, mən neçə ay Türkiyədə olmuşam, həqiqətən də. Amma dilimi dəyişməmişəm. Yenə yəni, nə orda, nə də ki Azərbaycanda mən heç vaxt dilimi dəyişməmişəm və təbii ki dostlarla, tanışlarla sosial şəbəkədə yazışanda hansısa bir problemlər yaranırdı. Amma insanın ümumiyyətcə ətrafında olan insanlar hansısa dildə danışırsa, bir nə qədər olmasa bir cür bir kəlmən olmasa da digər bir kəlmən artıq o dilə yansıyır. Bəli. Mənim üzr istəyirəm. Burada biz deməli 5 nəfər yəni bu şey Beş nəfər 4-ü türkdür. Bəli. Nə qədər türkdür də? Ki türkdür. Siz türkünüz, mən türkəm o türkdür. Bir nəfər türk deyil. Bəli. Və bizim hər birimiz e, çalışmırıq ki, bu türk olan türk dilində öyrənsin. Biz çalışırıq onun dilində nəsə elleyək, danışaq. Ona hörmət eləmiş olmuruq ki, onda biz. Hı -hı. Ona pislik eləyirik. Yəsinə qalsa, qoy o da öyrənsin də çoğun dilini o da bilsin. Ona örgətmək görə... yox, öyrənmək yox, örgətmək lazımdır. Bəli, öyrənmək yox, öyrətmək lazımdır. Bəli. Və həqiqətən maraqlı söhbətimiz gedir və birinci saatımızı artıq biz geridə qoyuruq. Birinci saatdan isə 1-ci saatdan 2-ci saat arası biz isə mədəniyyət xəbərlərinə ayrılır. 2-ci saatda görüşmə ümidi ilə hələlik deyirik. Sə söhbətimiz beləcə davam edəcək təbii ki. Xalq artistimiz, səhnəmizin əvəzolunmaz aktyorlarından olan Fuad Polatov xəstəxanada ambulator məalicə keçir. Məlumata aktyorun özü təsdiqləyib. O bildirib ki, artıq 3 gündür ki, Bakıda fəaliyyət göstərən xüsusi xəstəxanaların birində müayinə və müalicə olunur. Səhətindəki problemlər böyrəyimlə əlaqədardır. Hazırda yoxlanış gedir ki, cərrahiyyə əməliyyatına ehtiyac var, yox. Allah şifa versin sizə Fuad müəllim. 8 mart Beynəlxalq Qadınlar Günündə rəuya yenə, rəuya severlərlə görüşəcək Belə ki, bu dəfə rəyyə tək deyil, Rəhim Rəhimli ilə birgə konsert proqramı ilə çıxış etməyə planlaşdırır. Qadınları təbrik etmək istəyən sənətçilər bu təp palasta çıxış edəcəklər. Rəyyə və Rəhim super şou adlı konsertdə başqa ölkələrdən də musiqiçilər dəvət olunacaq. Biletlər artıq satışa çıxarmaq üzrədir. Konsert 8 mart 2013-cü il tarixində saat 20:00-da başlanacaq. Türkiyənin mega starı Tarkan-a xarici bir menecerli şirkət 15 milyon lirəlik konsert layihəsi təklif edib. Şirkət Tarkan-a 50 konsert qarşılığında 15 milyon lirə verə biləcəyini bildirib. Şirkət səlahiyyətliləri məşhur müğənninin hər konsertinə 300 min lirə ödəməyi nəzərdə tutduqlarını bildiriblər. Müəllif təklifi qəbul edərək müqaviləni imzalayıb. Bununla da Tarkan bu günə kimi Türkiyədə musiqi sahəsində ən bahalı müqavilələri imzalayan şəxs olub. i Amerika Kino Akademiyası Oscar mükafatları üçün laureatlara səsverməsini tamamlayıb. Qeyd edək ki, 85-ci Oscar mükafatları fevralın 24-də Los Anjeles şəhərində keçiriləcək. Səsvermədə Akademiyanın 5856 üzvü, o cümlədən Quentin Tarantino, Bryan Adams kimi sənət adamları iştirak edib. Səslərin yayılması 4 gün ərzində tam məxfi şəkildə aparılacaq və qaliblərin adları xüsusi zərflərlə yerləşdiriləcək. Bu ilki mərasimdə qalibləri açıqlayan Arasından Michael Douglas, Salma Hayek, John Travolta, Nicole Kidman kimi ulduzlar yer alacak.